Dünyanın beyin mərkəzlərinin nümayəndələri yenidən Azərbaycandadır. ADU Universitetinin təşkilatçılığı ilə 30 ölkədən 100-ə yaxın xarici ekspertin iştirakı ilə Laçında beynəlxalq konfrans keçirilir. Konfransın əsas məqsədi COP29 və Azərbaycanın yaşıl enerji siyasəti ilə bağlı məsələlərin müzakirəsidir. Qarabağ regionunu bütövlükdə Azərbaycanın ekoregionu adlandırmaq olar. Bunu Prezidentin Cəbrayıl, Qubadlı və Zəngilan rayonları üzrə xüsusi nümayəndəsi Vahid Hacıyev konfrans çərçivəsində qeyd edib. O bildirib ki, 2050-ci ilə qədər istixana qazı emissiyalarının 40%-ini azaltmaq və işğaldan azad edilən ərazilərdə xalis sıfır emissiya zonası yaratmaq işləri icra edilir. Zəngilan rayonunun özündə 4 kiçik su elektrik stansiyalar artıq fəaliyyət göstərir. Ümumi gücü 42 megavat təşkil edir. Ondan əlavə Ahalı kəndində Arximed tipli su qurğusu artıq fəaliyyət göstərir. 212 kilovatlıq su elektrik su deməli stansiyası və həmin stansiya vasitəsilə bütün Ahalı kəndin kəndi enerji ilə təmin olunur. Ondan əlavə bildiyiniz kimi ümumiyyətcə günəş saatlarına görə Cəbrayılda kifayət qədər çoxdur və həmçinin Zəngilanda. Bu baxımdan artıq bildiyiniz kimi BP şirkəti də Cəbrayıl şəhərində 240 megavatlıq podstansiyasının tikintisini planlaşdırılır. Ona yanaşı Nobel Enerji və ona aid partnyorlar artıq onlar da 100 megavatlıq enerji stansiyaları, günəş paneldən ibarət enerji stansiyalarının quraşdırılması Cəbrayılda planlaşdırılır. Vahid Acıyevin sözlərinə görə 2026-cı ilin sonuna dək 40 minə yaxın keçmiş məcburi köçkün mərhələli şəkildə Qubadlı, Zəngilan və Cəbrayıl rayonlarına qayıdacaq. Dövlət proqramı çərçivəsində Cəbrayıl, Zəngilan və Qubadlı rayonlarında 3 şəhər mərkəzi, 5 qəsəbə və 24 kənd salınacaq. Panel müzakirələrdə iştirak edən Prezidentin Şuşa rayonu üzrə xüsusi nümayəndəsi Aydın Kərimov isə bildirdi ki, gələn ay 30 il aradan sonra Şuşaya ilk köç başlanılacaq. Yeni yaşayış massivində 370 ailə mənzillə təmin olunacaq. O, həmçinin qeyd edib ki, Şuşa Qarabağda elektrik avtobuslarının fəaliyyət göstərəcəyi ilk şəhər olacaq. Konfransın xarici qonaqları isə Azərbaycanın ehtiyaclarına uyğunlaşdırıla bilən beynəlxalq praktikadan bəhs edib. Azərbaycan mühüm bir tədbirə, COP29-a hazırlaşır. Ona hazırlıq çərçivəsində müxtəlif növ panel tədbirləri keçirilir. Burada kifayət qədər məzmunlu müzakirələrimiz oldu. Prezidentlə dünənki görüş ən uzun görüş idi. Bütün suallar aydın və konkret idi. Cavablar bəzən suallardan da məzmunlu idi. Uzun müddətdir Azərbaycanı öyrənməyimə baxmayaraq, bir Rusiyalı mütəxəssis kimi özüm üçün yeni çox şey kəşf etdim. Məni xüsusilə maraqlandıran məqam regionun yenilənə bilən enerjiyə keçidə hazırlaşmasıdır. Bugün burada danışan rəsimlər bildirdi ki, bütün işlər BMT-nin dayanıqlı inkişaf məqsədlərinə uyğun şəkildə aparılacaq. Bu çox vacib məqamdır. Biz hamımız böyük bir layihədən, yəni BP-nin Sənqaçal neft-qaz terminalını elektriklə təchiz edəcək şəfəq layihəsindən xəbərdarıq. Qeyd edək ki, 30 ölkədən 64 nüfuzlu ekspertin iştirakı ilə keçirilən beynəlxalq forum sabah yekunlaşır. Zeynəb Fərəcizadə, Namiq Ağayev, Nəzrin Elxan, İTV Xəbər, Laçın.